Dostlar, bizim səhifəni izleyen, Avto Amerika səhifəsini izleyen tamaşaçılarımıza göstermek istedim ki, bu da bax, bir büyük firmaydı. Biz bu Sorento'nu aldığımız firmadı. Orada baksanız görəsiz. Bunların maşınlarına bakın. Çok güzel yerdədir Hollandiyada. Bakın, ehtiyacı olan olsa bu maşınlardan. Citroenler zatları da var, Picantosu var. Maraqlı olursa Picantonu biraz daha dəqiq görsədim. Düzdür, bunların çoxu mexanika sürürlər. Elə dişi var, mexaniki karıbqadır. Ama baxın, hər halda bəyəndiyiniz bir maşın olsa müraciət edə bilərsiniz. Alarıq sizin için. Alıp paket çatdırılmasını təşkil edə bilərik. Bu firmanın garajını deyək de, bunlar garaj deyirlər, içeri hissəsidir. Çöldə də yeri var, büyük firmadır. İstədiyiniz maşınlardan baxın, varsa buyurub bizə müraciət edə bilərsiniz. Biz sizin için alınmasını, çatdırılmasını təşkil edə bilərik. Herhalde bak, kıymetler Bakıdan çok zərfəlidir. Ben ümumi çekiliş edirəm ki, hansı maşını seçmək istəsiz bizə yazarsınız veya zəng edersiniz ya dəqiqləşdirib sizə deyərik. Bunlarla biraz müqabilə də bağladıq. İşlerimiz biraz çox olacaq. İnşallah ki, burada olan maşınlardan beğendiğiniz olsa bizlere müracaat edebilirsiniz. Hansı maşını beğensiniz, biz onu çekip adilin kıymetin çekilişini size gösterebiliriz. Burada servisleri de var. Özlerinde yoxlayıp götürən maşını yoxladı. Tam xərci xəsarəti varsa deyəcəyik. Əsas sizin bəyənib müraciət eləməyiniz qalır. Ona görə ad telini çəkmirəm ki, bir-bir maşınları. Hansı maşını istəyən müştərimiz olsa yazar bizə, onun informasiyasını dəqiqləşdirib verərik. İlin, motorun, qiymətin, kilometrin. Buyurun, bu kadar. Növbəti videolarımızda görüşənə qədər.